Eks yüzüm ameliyatı başlayandan bugüne kadar ordumuz tarafından düşmenin 250'ye dek tank ve diğer zirehli teknikası, 270'e dek artilleriye, yağlı ateşli raket sistemleri, mina atanlar, 60'a dek hava hücumundan müdafiye vasiteleri, 11 komanda idare etme ve komanda müşahede mentegeleri, 8 sursat ambarı, 150'ye dek avtomobil teknikası, 1 adet S-300 zenit raket kompleksi ve xeyli sayıda şəxsiyyət məhv edilib. Ordumuzun qətiyyətli əks hücumu karşısında aciz kalan qondarma rejimin ve Ermənistan rəsmilərinin ziddiyyətli bəyanatları onların psixoloji durumunu aydın şəkildə əks etdirir. İtirilmiş mövqeleri sözdə qondarma üzr istəyirəm. Sözdə dırnaq arası qaytaran işğalçı ordu Azərbaycanın dinc əhalisinin kompakt yaşadığı ərazilərdə, habelə Tərtər, Bərdə, Ağdam, Ağcabədi, Füzuli, Yevlax, Goranboy, Beyləqan və Cəbrayıl rayonlarını raket və artilleri ateşinə tutub.